Yaponiyanın Azərbaycandakı səfiri Wada Junichi Quba rayonuna səfər edib. Səfər çərçivəsində Yaponiyalı diplomat Quba Soyqırımı Memorial Kompleksini ziyarət edib. Ziyarət zamanı Wada Junichi Ermənlilərin tələddikləri soyqırımı haqqında ətraflı məlumatlandırılıb. Bildirilib ki, Heydər Əliyev fondunun dəstəyi ilə yaradılan Quba soyqırımı memorial kompleksi 2013-cü il sentyabrın 18-də açılıb. Qonağın diqqətininə çatdırılıb ki, Quba soyqırım məzarlığı 2007-ci ilin aprelin 1-də ərazidə torpaq işləri görülərkən aşkarlanıb. Bundan sonra Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnoqrafiya İnstitutunun həmkarları tərəfindən kütləvi məzarlıqda geniş tədqiqat işləri aparılıb. Tədqiqatlar nəticəsində məzarlığın 1918-ci ildə ermənilərin yerli dinc əhaliyə qarşı törətdikləri soyqırımı ilə bağlı olduğu müəyyən edilib. Ermənilərin Azərbaycan xalqına qarşı törətdiyi qırğınlardan təsirləndiyini bildirən səfir sülhün hər zaman vacib olduğunu deyib. Kyō ichinichi Gubarə və rəsmi ziyarət edərək, Əliyev hökumət kompleksi ilə tanış olararkən çox təsirləndim. Bir daha sülhün nə qədər vacib olduğunu anladım. Biz sülhsevər ölkələr olaraq hər zaman sülhü dəstəkləyirik. Bu regionda xalqların mehriban şərtdə yaşaması üçün sülhün olması vacibdir. Yaponiya olaraq biz bunu hər zaman dəstəkləməyə hazırıq. Nihon to Gubato no kankei korekara motto hatten できるのではないかという話をさせていただきました。 Səfər çarxivəsində Yaponiyalı diplomat Qubanın Xnalıq kəndində də olub. Səfərə bildirilib ki, 2007-ci ildə kəndin tarixi ərazisinin özünə məxsus coğrafi mövqeyinin və unikal memarlıq görkəminin qorunub-saxlanılması və mühafizəsinin təmin edilməsi məqsədilə Xnalıq qoruq elan edilib. Qeyd edilib ki, Xnalıq dəniz səviyyəsindən 2300 metr yüksəklikdə Böyük Qafqaz dağları silsiləsinin ərazisində yerləşir. Kəndin ərazisində 31 türbə və ziyarətgah var.